Azərbaycan incəsənəti üçün daha bir itki. Hər kəsin Dədə Süleyman kimi tanıdığı əməkdar artist Süleyman Abdullayev vəfat etdi. Son zamanlar səhhəti heç də yaxşı olmayan Dədə Süleyman dünyasını dəyişəcəyini hiss etmişdi. Mən ölümdən qorxan deyilə. Ha bax Allahın o ölüm vaxtı, mənim vaxtım gəlsə, vaxt canım alsa, yəqin onun yanına gedəcəm, ayrı yerim. Mənə zəng elədi ki, Nağari sən neyini sən, dedim heç nə, mən yox idim burada. Dedi, mən dünyamı dəyişirəm, gəl bir səni görüm, səndən görüşək. Biraz telefonda ağladım, elədim, dedim, dedə Allah eləməsin, bu dəqiqə gəlirəm, sənə heç nə olmaz. Gəldik, burada da gördünüz. Baxdım, elə sadəcə ancaq əlimdən ağlamaq gəldi, kövrələmək gəldi. Sən bir mahnı oxumuşsan, məhəbbət oxuyan mahnı. Hayır ki, məhəbbətin. Seyran Səxavətindir sözləri. O, bir cümləyilə bütün yarısı şairləri başına yıxışır və başına. Ona dədə adını xalq vermişdi. Süleyman Abdullayev evdən yox, eldən getdi. Dədə Süleyman bir şəxsiyyət idi. Çox nadir hallarda olurdu ki, sənətinlə şəxsiyyəti üst-üstə düşərdi. Elə-belə insana ad qoymazlar, el qoyur, el-oba qoyur. Biri var evdən gedəsən, biri var eldən. Böyük sənətkarımız eldən getdi. Bir neçə gün öncə xəstəxanaya yerləşdirilən sənətkarın qızına dediyi son sözləri ürək parçaladı. Reanimasiyada atam yatırdı. Dünən saatlarında, axşam saatlarında sağ olsun rəhbərlik. Burada mənə icazə verdilər, mən girdim yanına. Əlimi sıxdı, dedi ki, məni buradan çıxart, apar. Mən də evimə gətirdim, öz evimə. Saat 5-6-ya işləmişdi, bu vaxtlar olardı. Apardım. Bir neçə saat yaşadı. Səhər 10-11-ə işləmiş, dünyasını dəyişdi. Şəkər xəstəliyindən əziyyət çəkən əməkdar artistin səhhətində başqa problemlər də var imiş. Baş barmağı keçən amputasiya olmuşdu. Bu ildə balaca barmağı, o çökələ barmaq deyirlər də el arasında. Sonra qangrena yuxarıya getdi. Sonramdakı bədən o əməliyyata, topuqdan yuxarı olunası əməliyyata cavab vermədi. Çünki böyrək işləmədi, bir böyrək. Ürək 30% işlədi. Balnitsada da bir iki gündür biz başa düşdük, yəni oradakı cavablardan bildik ki, sirroz, qaraciyər sirrozuymuş. Qan azlığı dəhşət dərəcədə vardı, qan köçürtmüşdülər. Yəni o bədən cavab vermədiyi üçün, yəni bu şeyləri eləmək mümkün olmadı. Yəni atamı bütün həkimlər sağ olsun. Hamı öz bildiyi nə varsa əlindən gələni elədilər, amma mümkün olmadı. O, sonuncu dəfə mənzildən çıxır. Amma bu gedişin əvvəlkilərdən bir fərqi var. Dədə Süleyman bir də geri qayıtmayacaq. Ey könüldə zəhmini hal olmasa, ey seyir! Onunla vida mərasimi təzə bir məcdində oldu. O kişinin əməllərin bir tərəziyi yıxsan, tonlardan artıq olar. Süleyman müəllim, Allah sənə rəhmət eləsin. Artıq xalq sənə dədə adam vermişdi, xalqın dədəsisən sən. Amma sən gərək belə tez getməyədin, tərk eləməyədin. Həm bizi yetim qoydun, həm də musiqimizi, muğamlarımızı. Süleyman Abdullayev kimi sənət sahibləri olanlar ölmürlər. Onlar daima yaşayırlar və yaşayacaqlar. Oradakı o ifalar, o muğamlar, təsniflər, mahnılar, zəngülalər, bütün bunlar hamısı xalqının, millətin sərvətidir. Bu da son. O,
alqışlarla son mənzilinə yola salındı. Allah rəhmət eləsin. Mən kimə borçlu olmadımsa, ona borçluyam, bağışlasın məni. Kimə hörmət eləməmişəmsə, gələşdirir mənə, qəbul eləməsin.